Özü təqdim edeyim. Bismillahirrahmanirrahim. Müqəddəs Rəbbimiz Allahın izni ilə. Adım Ramazan, soyadım Bəkirov Atamad Ələkbərdir. 1961-ci ildə Zərdəbranın körpü kənd 1961-ci ildə Mart ayının 26-sında Zərdəbranın körpü kəndində anadolmuşam. İlk dəfə məcistə Hidayətə Rus torpağında getmişəm. Buna görə Rus torpağı mənə öz torpağım kimi əzizdir. Dinə aid sözlərimi məciddə axunda təqdim eləmişəm, broşura şəklində buraxılıb. 2 ay öncə məşhət ziyarətində olmuşam. Vətən prezident seçkilərində namizədliyi irəli sürməsi qəbul olunmuş, 13-cü namizəd olmuşam. Prezidentliyə namizədlik demişəm. Nəyə görə prezidentliyə namizədlik vermişdiniz? Hörmətli Kanal 1 internet televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacağıq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqları əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan kanal bir internet televiziyasının yaşamasına yardım edin. Yardımın böyük-kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. Belə deyək, tutaq ki, bu günləri siz razı deyilsiniz də, hazırda Qarabağ probleminin həllinin siyasi müzakirələrlə həll olunmasına, siyasi yollarla həll olunmasına razı deyilsiniz. Yaxşı, siz bir prezidentliyə namizəd kimi və yaxud da siz prezident olardınızsa, bu Qarabağ məsələsinin həlli yollarını, siyasi yolunu necə həll edə bilərdiniz? Hansı metodlardan istifadə edə bilərdiniz? Hansı metodlarla? Bəli. Elə nüanslar var ki, buradan anı açıqlaya bilmərəm. Qarabağ məsələsində burada yəni, hansı ayrı nüans ola bilər? Yenə təkrar edəm. Elə nüanslar var ki, onu açıqlamaq... Yaxşı, belə deyək, siz tutaq ki, prezidentsiniz və Qarabağ məsələsinin həll yollarını müzakirə edirsiniz və yaxud da siyasi yollarından müzakirə etməyə çalışırsınız. Onu belə çıxır ki, siz xalqdan gizlədə-gizlədə edəcəksiniz onu, yoxsa nə tərəf? Deyirsiniz ki, elə nüanslar var ki, mən onu açıqlaya bilmərəm. Bu xalq mənə bilsin ki, bəlkə sizin Ermənistanda dostlarınız var, erməni dostlarınız var, bəlkə onların yolunu həll edəcəksiniz. Bu xalq bilməlidir ki, sansı yoldan istifadə edirsiniz. Bir aldaş prezidentliyə namizədsiniz, bəs xalqsızı prezidentsiz görmək istəyir və yaxud da seçifdir tutar ki. Təsəvvür edək ki, prezidentsiz oturmuşsunuz. Diplomatik yolla Azərbaycanda Qarabağ məsələsini həll eləmək istəyirsiniz. Mən bir vətəndaşım bilməliyəm, siz hansı yolla istifadə edirsiniz? Onda mən açıram bunu. Açıq. Siyasilər deyir ki, Qarabağın siyasi açarı Rusiyanın əlindədir. Rusiyanın yaxın qonşu kimi tərəfdaş olmaq və siyasi həll eləmək. Yəni, onu da belə deyək də, Azərbaycan hal-hazırda Rusiya ilə sıx əlaqələr qurubdur və demək olar ki, Azərbaycan siyasətində Rusiya böyük həll edici mövqeyə malik olan dövlət. Sizcə o yetərli deyil mi? Yəni, hal-hazırda. İstər iqtisadi, aramızdakı məsələlər var, yəni iqtisadi potensiallar var, iqtisadi yollar var. İstərsə də belə get-gəliş, istərsə də siyasi yollar var. Yəni, bu yetərli deyilmi sizcə ki, Qarabağ məsələsini Ruslar həll edə bilər?
Siz fikirləşmirsiniz ki, Rusların özünün yaratdığı bir münaqişə bu. Nəsim Ərdasır. Və onun həll olunmasını da Rusiya istəmir. Bu belədir, deməli. Belədir, yəni Rusiya özü istəmir də o məsələ həll olsun. Yəni, hansı metodadan istifadə edib Rusiyanın razılığa gətirə bilərsiniz ki, qarabın məsələsi həll olunur. Yenə fikrimi açıqlayıram. Açıqlayın, bəli. Fikrimi yenə açıqlayıram ki, hamı siyasilər deyil, mən yenə həyəcanlıyam, üzr istəyirəm. İfadənə görə kamera qarşısındayam, sıxırılam. Fikrimi açıqlaya bilmirəm. Sıxırılam kamera qarşısında, çox sıxırılam. Tutaq ki, deyirsiniz, sıxırsınız. Tutaq ki, var namizətli, qeydiyyatı alınardı, 40 min imzanı toplardı, səssiz namizət idiniz və çıxıb xalqa kamera qarşısında müraciət eləməliyiniz, ictimai televiziyada. Necə siz müraciət eləyəcəkdiniz? Nə deyəcəkdiniz xalqa? Xalq siz niyə seçməliyik? Xalq mən niyə seçməliyim? Hansı üstünlükləriniz var ki, indiki hakimiyyətdən və yaxud da indiki müxalifətdən ki, onları yox, xalq sizi seçməlidir? İndiki hakimiyyətdən və müxalifətdən deməsiniz. Hansı üstünlükləriniz var ki, xalqa nə verəcəksiniz və yaxud da xalq sizi niyə seçməlidir ki, sizdə hansı potensial var ki, onlardan üstünsünüz ki, onlara səsli yox, sizə səs versinə və siz prezident görsünün və sizi seçsinə. Təsəvvür edək ki, ictimai kanaldasınız və xalqı inandırmağa çalışırsınız ki, xalq sizə səs versin. Niyə səs versiniz? Onun əsas səbəblərindən biri odur ki, üzr istəyirəm ifadəmə görə, bilərsən, mən siyasi bakiriyəm. Siyasi bakiriyəm. Heç bir dövlətin maraqlarına xidmət eləmirəm. Heç bir qurum, heç bir hər hansı bir təşkilat mı, hər hansı bir heç mənim barəmdə mənfi mövqedə ola bilməz mənim fikrimdə. Mən deyirsiniz ki, siz xalqın içindən çıxmışsınız və xalq üçün nələrsə edəcəkdiniz və sizin hardasa, belə deyək, hansısa bir siyasi anlaşmanız və kimdən nəsə də siyasi müzakirəniz olmayıbdır, siz yeni bir nəfəs verəcəksiniz xalqın. Bəli. Mən belə başlamışam. O nəfəs nədən ibarətdir? Xalqa nə verəcəkdiniz? Məsələn, iqtisadi cəhətdən deyək, siyasi cəhətdən deyək, hansı üstünlükləriniz ola bilir? Xalq sizə niyə səs verməli idi? Təhsil bu siyasi bakirəlik əsas deyil. Yəni, belə deyək, siz ola bizim çıxıb deyək, televizyonu bir kəlmə deyib, çıxıb gedə bilərsiniz ki, mən siyasi bakirəyim, yeni nəfəs gətirəcək xalqa. Bu nəfəsin nə olduğunu siz gizlənirsiniz. Nə olacaq o nəfəs? Nəfəsin nə olmalıdır? Nəfəs olmalıdır ki, nəfəs olmalıdır ki, yenə mən həyəcanlıyam. Həyəcanlıyam. Nəfəs olmalıdır ki, neftdən gələn gəlirlər xalqa düşən orada paylar xalqa çatmalıdır.